Bismillahirrahmanirrahim. Əziz və dəyərli müsəlmanlar, artıq bir neçə dərsdir ki, Allah Subhanahu wa Taala'nın müvəffəqiyyəti ilə, Allah Taala'nın izni ilə isim və sifətlər ilə bağlı olan dərslərə toxunuruq. Və bu günləri sonuncu dərsimizdir bu mövzu ilə bağlı. Və ilk növbədə Allah Subhanahu wa Taala'ya dua edirəm ki, Allah Taala bu dərslərimizi İslam ümməti üçün, Muhammed ümməti üçün xeyirli, faydalı və bərəkətli dərslərdən etsin. Və hər bir bacıma, hər bir qardaşıma burdan tövsiyəm odur ki, bu dərsləri əvvəldən sona kimi dinləsin. Çünki bu dərslər etiqad ilə bağlıdır. Əhl-i sünnətin, salih sələflərin etiqadı ilə bağlıdır. Və bu kitabı, bu dərsləri keçmək üçün mən özüm şəxsən bir neçə etiqadı kitablara toxunmuşam. Və o kitablardan toplayaraq Əqidətül Təhaviyyə, Əqidətül Həməviyyə, Əqidətül Vasitiyyə, həmçin Əhl-i Sünnətin digər qaynaq kitabları olan isim və sifətlər tövhidi ilə bağlı əlaqəli olan bir çox kitablara toxunmuşam. Və o kitablardan toplayaraq bu dərsləri keçmişəm. Və söylədiyimiz kimi internet səhifələrində, saytlarda isim və sifətlər tövhidi ilə bağlı olan kitabımız da var. Kim istəsə girib oradan yükləyə edə bilər. Həmçin telefon formatları üçün, telefonlar üçün Play Market-də bu kitab da var, isim və sifətlər tövhidi kitabı var. Həmçinin bunu yükləyib dərslərlə bərabər izləyə bilər, oxuya bilər, öyrənə bilər. Və söylədiyim kimi, hər bir kəs elm almaq istəyirsə, Allahın dinini öyrənmək istəyirsə, dəftər, qələm götürüb, dərsləri dinlədiyicə özü üçün qeydlər aparsın. Nə ki, suallar yaranırsa, nə ki, sənə qaranlıq qalırsa, nəyə ki, başa düşmürsə, düşmürsənsə onu WhatsApp vasitəsilə və yaxud da zəng eləməklə o şeyləri mənim özümdən öyrənə bilərsiniz. Bu günləri söylədiyim kimi 35-ci dərsimizdir, sonuncu dərsimizdir. İsim və sifətlər tövhidinə zidd olan, isim və sifətlər tövhidinə zidd olan bəzi söz və etiqadlar vardır ki, əməllər vardır ki, onlar barəsində onları qeyd edək. Birincisi odur ki, əziz müsəlmanlar, hələ ta qədimdən müşriklər, həmçinin də bütlərə ibadət edənlər Allah Subhanahu taala isimlərini bütlərə qoyardılar. Məsələn, onlardan Allah Subhanahu taala Əl-İləh ismini Əllat adı ilə dəyişərək onu bütlərinə qoymuşdular. Deyilir ki, İbn Cərir Ət-Təbəri öz təfsirində, həmin İbn Kəsir rəhməhullah deyir ki, Əllat deyir, Taif şəhərində Ağ dağın adı idi. Suqayf qəbiləsində olanlar bu bütləri ilə fəxr edirdilərdir. İbn Hişəm öz tarix kitabında qeyd edir ki, Peyğəmbər s.ə.v-in əmri ilə Muğirə ibn Şöbə, həmçin Əbu Sufyan ibn Hərb radiyallahu anhu onu dağıdırlar həmin o yeri. Sonralar isə deyilir ki, rəvayətlərdə gəlib ki, onun yerində bir məscid tikilir. Həmçinin Allah subhanahu taalanın isimlərindən Əl-Əziz, Allah Taala'nın ismini Əl-Uzza adı ilə dəyişərək öz bütlərinə qoyublar. İbn Cərir yenə də öz təfsirində, öz tarix kitabında deyir ki, Əl-Uzza Məkkə ilə Taif arasında Nəxil adlanan yerdə bir ağacın adı idi. Yəni, ağac idi. Necə ki, indiki bizdə odan pirlərə, ibadətgahlara, ziyarətgahlara adlar vermirlər. O vaxtı da eləncə adlar verirdilər. Filan kəsin piri, nə bilim, filan kəsin ziyarətgahı. O vaxtı da eləncə adlar verirdilər. Və deyilir ki, Məkkə ilə Taif arasında Nəxil adlanan yerdə bir ağacın adı idi Əl-Uzza. İbn Hişam deyir ki, Məkkənin fəthi günü Xalid ibn Valid radiyallahu anh oranı darmadağın edir. Həmçə Allah Taala'nın isimlər Əl-Mənnə, Allahın isimlərindəndir, Əl-Mənat bütünə qoymuşlar. Məkkə ilə Mədinə arasında Hudeybiyə adlanan yerin adı idi. Və Ayşə radiyallahu anh deyir ki, Həzrət Əli radiyallahu anh Məkkənin fəthi günü oranı darmadağın edir. Allah subhanahu taala Ən-Nəcm surəsində, həmçinin Yusuf surəsi 40-cı ayətində belə buyurur. Bir deyin görək, Lat və Uzza nəyə qadirdir? Digər üçüncüsü olan Manat da. O bütlər sizin və atalarınızın qoyduqları adlardan başqa bir şey deyildir. Allah onlara dair bir dəlil endirməmişdir. Allahu Əkbər. Allahdan başqa ibadət etdiklərini sizin və atalarınızın qoyduğu adlardan başqa bir şey deyildir. Allah isə heç bir dəlil endirməmişdir. Hökm ancaq Allahındır, o sizi yalnız onun özünə ibadət etməyə çağırır. Həmçinin isim və sifətlər tövhidinə zidd olan etiqadlardan, söz və əməllərdən ikincisi Allah Azza və Cəlləyə layiq olmayan adlar vermək.
Məsəl üçün, xristianların və yahudilərin dediyi kimi ata, oğul, necə onlar, məsələn, deyirlər ki, müqəddəs ata və oğul, müqəddəs ruh və s. Və həmçinin də dəyərli müsəlmanlar, burada bir şeyə də toxunum ki, həmçinin bizim öz dilimizdə də görürsən ki, axsaqqalların yaşlı nəslinin dilində gəzir bu söz. O kişiyə qurban olum. Əstəğfirullah, əstəğfirullah. O kişiyə qurban olum. Yəni, Allah Taalanı qəsd edirlər. Yəni, bu cünə kəlimələr, isim və sifətlər tövhüdən zidd olan kəlimələrdir. Allah subhanət Allah Əl-Maidə surəsi 72-ci ayətində buyurur ki, şübhəsiz ki, Allah Məryəm oğlu İsa'dır deyənlər kafir oldular. Halbuki Məsih belə deymişdir. Ey İsrail oğulları, mənim də sizin Rəbbiniz tək olan Allahdır. Allaha ibadət edin. Həmçinin dəyərli müsəlmanlar isim və sifətlər tövhidinə zidd olan söz və etiqadlardan, əməllərdən üçüncü Allah Azza və Cəllə naqis olan sifətlər vermək, məsəl üçün, yahudilərin və xristianların dediyi kimi Allah Subhanahu taala xəssisdir, Allahın əlləri bağlıdır və s. Həmçinin Allah taala göyləri və yeri xəliq etdikdən sonra bazar günü dincəldi və s. kimi Allah taalaya layiq olmayan isimlər və sifətlər vermək. Lakin Allah Subhanahu taala belə buyurur ki, Quran-ı Kərimdə Bəqərə surəsində 255-ci ayətin o nə mürgü, nə də yuxu bilər. Maidə surəsində isə Allah taala buyurur ki, yahudlar dedilər ki, Allahın əlləri bağlıdır. Bu dedikləri sözə görə onların öz əlləri bağlandı və lənətə gəldilər. Xeyr, Allahın əlləri açıqdır, istədiyi kimi lütf və ehsan edər. Həmçinin isim və sifətlər tövhidinə zidd olan söz və etiqadlardan dəyərli müsəlmanlar, deməli, Allah Subhanahu və Taala'nın sifətlərinə keyfiyyət verim, isnad edir, keyfiyyət vermək və onun sifətlərini Allahın yaratdıqlarına bənzədən müşəbbihlər. Bunlar deyilir ki, müşriklərdən də pisdirlər. Çünki müşriklər yerdə olanları Allaha şərik qoşurlar. Övliyaları, pirləri, daşları, qəbirləri. Lakin bunlar isə Allahı yaratdıqlarına bənzədirlər. Allahu Akbar, Allah qorusun. Allah Subhanahu taala Saffat surəsində belə buyurur. Allah ona aid etdikləri sifətlərdən, müşriklərin ona aid etdiyi sifətlərdən münəzzəhdir, uzaqdır. Başqa bir ayətdə Allah taala buyurur ki, ona bənzər heç bir şey yoxdur. O, hər şeyi eşidən və görəndir. Nəhl surəsində isə Allah taala buyurur ki, heç yaradan Allah yaratmayana bənzəyərmi? Məgər düşünmürsünüzmü? Allahu Akbar. Həmçinin dəyərli müsəlmanlar isim və sifətlər tövhidinə zidd olan söz və etiqadlardan, deməli, 6-cı dəyərli müsəlmanlar insanlar arasında olan bəzi müraciətlərdir. Bu müraciətləri Allah Rasulü s.ə.v-dən gələn hədisdə Abu Hurayra radiyallahu bizə buyurur. Hədis Müslimdə keçir ki, Peyğəmbər s.ə.v buyurur ki, sizdən heç kim öz qulluqçusuna Rəbbinə su ver, Rəbbini doydur, Rəbbinə dəstəmaz aldır deməsin, deyir. Ey kölələr, sizdən də heç kimsə Rəbbim deyə xitab etməsin. Yəni ki, heç bir ev sahibi öz qulluqçusuna, yəni bu cür nə demə, yəni Rəbb sözü lüğəti mənada ağa deməkdir, ağa deməkdir. Lüğəti mənası. Ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sizdən heç kəs belə deməsin, deyir. Həmçinin də qulum deyə xitab etməsin. Mənim qulumdur. Bu mənim qulumdur. Mən onun Rəbbiyəm. Yəni Rəbb sözünü işlətsin burada məhz. Ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm bu cürünə qadağa edir və deyir ki, hörmət mənasında olaraq desin ki, oğlum, qızım və s. Həmçinin dəyərli müsəlmanlar İsim və sifətlər tövhidinə zidd olan, deməli, 7-ci söz etiqadlardan və əməllərdən deyilir ki, Allah Əzizə və Cəllənin isim və sifətlərini qismən və ya təmamilə inkar edənlər. Bunları müəttilə, cəhmilər deyilir. Onların iddialarına görə Allahın isim və sifətlərini qəbul etmək, Allahı yaratdıqlarına bənzətmək deməkdir. Bunlar da iki qisimdirlər. Birinci, Allahın isimlərini qəbul edərək mənasız olduğunu qeyd edərlər. Allahın isimlərini qəbul edərək onların mənasız olduğunu söyləyənlərdir birincisi. Subhanallah lazım. Yəni, var belənsinə
məhsəblər, təriqətlər hansı ki Allahın isimlərini qəbul edirlər və deyirlər, bəli, biz Allahın isimlərini qəbul edirik, lakin mənasız olduğunu söylədilər. Allahu akbar. Baxın. Görün nə deyir? Deyir ki, Allah Subhanahu taala Əs-Səmi. Əs-Səmi bilir ki, Allah taala eşidəndir. Lakin deyir ki, eşitmir. Əl-Basir. Nə deyir? Deyir ki, görmür. Əl-Alim. Lakin deyir nə deyir? Mənasızdır. Mənaları yoxdur. Əl-Qadir. Güclü deyilir. Və s. kimi, yəni bu cür nə zəlalət əhli vardır. Və söylədiyimiz kimi, Allahın isim və sifətlərini qismən və ya tamamilə inkar edənlər birinci cəhmilərdir. Dedi ki, Allahın isimlərini qəbul edən mənası olduğunu qeyd edirlər. İkincisi isə bütün isim və sifətləri inkar edənlər. Allahu Akbar. Əvvəla, bütün bunlar batil fikirdir. Çünki Allah Subhanahu taala Quran-ı Kərimdə bir çox ayələrdə İsim və sifətlərinin olduğunu buyurduğu halda, digər ayələrdə heç bir şeyin onun isim və sifətlərinə bənzəmədiyini buyurmuşdur. Allahın Əs-Səmi, eşidən olduğunu bilirik. İndi diqqətlə burada qulaq asın və dinləyin. Çox gözəl bir izah gedir. Deyir ki, Allah Subhanahu Taala'nın Əs-Səmi, Əl-Basir, eşidən və görən olduğunu Allah Subhanahu Taala mübarək kitabında bizə ayətlərlə buyurub. Eşitmək və görmək məna etibarı ilə səsləri qəbul etmək və həmçində görməkdir. Yəni, eşitmək nədir? Səsləri qəbul edərək insan eşidir. Lakin Allahın eşitməsinin həqiqi mənası bizim tərəfimizdən bilinməzdir. Çünki biz iki şəxs gördükdə, baxın, biz iki şəxs gördükdə, bu ikisinin insanlıq xüsusiyyətləri olaraq eşitmək, görmək və danışmaq kimi xüsusiyyətlərin eyni olduğunu fikirləşmirik. İki dənə insandır. Gözü də var, ayağı da var, əli də var, burnu da var, qulağı da var və s. Lakin onlar arasında olan eşitmək və görməyin eyni olduğunu biz etiqad etmirik. Ola bilər ki, biri eşidir, biri eşitmir. Həmçində insanın ayağı, əli olduğunu hər hansı bir heyvanın əli, ayağı olduğu kimi insanın da gücü var, heyvanın da, insanın da eşitməsi var, görmə orqanı var, heyvanın da. Bu sifətlər adlarda eyni olsa da belə, lakin keyfiyyət və forma cəhətdən bir-birinə fərqlənirlər. Allahu Akbar. Yəni, insanda da ayaq var, heyvanda da ayaq var, insanda da göz var, heyvanda da göz var, insanda da qulaq var, heyvanda da qulaq var. Lakin kim deyə bilər ki, bunların keyfiyyət və forması eynidir? Heç kəs. Heç bir ağlı başında olan insan bu sözü söyləməz. Bundan da belə bir nəticə çıxır ki, adların eyni olması onların keyfiyyət və formalarının eyni olması demək deyildir. Allahu Əkbar. Bütün bunlar yaradılanlar arasında fərqli olduğu halda. Allahu Əkbar. Diqqətlə qulaq as. Bütün bunlar yaradılanlar arasında fərqli olduğu halda yaradıcı Allah Subhanahu ve Teala ilə yaradılan məxluq arasında belə bir fərq daha açıq və daha böyükdür. Allahu Akbar. Adlar oxşaya bilər. Lakin nədir? Hər bir məxluqun özünə xas bir şəkildə Allah Subhanahu ve Teala yaratmışdır. Onun eşitməsini, görməsini. Allah Subhanahu ve Teala'nın isə eşitməsi və görməsi Allah Taala'nın əzəmətinə yaraşır bir şəkildədir. Allah öz sifətləri barəsində bizə xəbər vermiş, lakin onların keyfiyyəti barəsində bir şey bilmirik. Sən nə qədər onları təsəvvür etməyə çalışsan da, Allah Subhanahu ve Teala daha uca və daha böyükdür. Bütün bunlara da vacib edir ki, müsəlman bir kimsə qəlbi, nə dili, nə də qələmi ilə Allahı təsəvvür etməyə çalışmasın. Heç bir şeylə çalışma. Allah Subhanahu ve Teala'nı təsəvvür etməyə. Yəni, sən təsəvvür etdiyin kimi deyilir Allah Taala. Allahu Akbar. Növbəti, deməli, dəyərli müsəlmanlar, isim və sifətlər tövhidinə zidd olan eytiqad, söz və əməllərdən, deməli, deyilir ki, dəyərli müsəlmanlar, deyilir ki, Allah Subhanahu Taala'nın sifətləri iki qrupa ayrılır. Allah Taala'nın sifətləri iki qrupa ayrılır. Zatı ilə bağlı olan sifətlər. Bu qaydadır. Bu qaydaları əzbərləyin. Zatı ilə o bağlı olan sifətlər. Bu sifətlər hər bir zaman Allahın zatına məxsusdur. Əl-ilim,
Əl-Qudra, Əs-Səmi, Əl-Basir, Əl-İzzə, Əl-Uluv. Allah Taalanın zatı sifətlərindəndir. İkincisi, Allahın əmrləri ilə bağlı olan feili sifətləri. Allahın feili sifətləri. Allah istədiyi vaxt edir, istədiyi vaxtsa etmir. Əl-İstiva, Ən-Nuzul, İnma və s. Allahın sifətləri çərçivəsində, Allahın sifətləri çərçivəsində həm zatı, Allahın həm zatı, həm də Allahın əməlləri ilə bağlı olan feili sifətləri vardır. Elə sifətləri vardır ki, ancaq Allahın zatı sifətləri. Elə sifətlər vardır ki, ancaq feili. Elə sifətlər var, həm zatıdır, həm də feilidir. Baxın, məsələn, Allah subhanətə alanın kəlam, danışmaq sifəti. Bu sifət Allahın zatı sifətlərindən, eyni zamanda Allahın feili sifətlərindən, çünki Allah subhanətə istədiyi zaman danışır. Allah Taala buyurur ki, Yasin surəsində bir şeyi yaratmaq istədiyi zaman Allahın buyurduğu ancaq ol deməkdir. O da dərhal olar. Həmçinin dəyərli müsəlmanlar İbn Əbdülbər rahimehullah öz kitabında buyurur ki, sünnə əhli həm fikirdilər ki, Allahın sifətlərinə iman gətirmək vacibdir. Həmçinin vacibdir onları birbaşa nədir? Mənaları ilə başa düşüb qəbul etmək. Onları təğul etməmək. Bununla bərabər onlara forma verməmək, onlara keyfiyyət verməməli və müəyyən hədd ilə məhdudlaşdırmamalıyıq. Qadi Əbu Yələ rahimahullah deyir ki, Quran və sünnədə gələn dəlilləri onların həqiqi mənalarına zidd olaraq inkar etmək və təğul etmək olmaz. Allahın sifətlərini birbaşa gəldiyi şəkildə başa düşmək lazımdır. Qəbul etmək lazımdır. Çünki Allahın sifətləri eyni adlı olan məxluqatının sifətlərinə oxşamaz. Subhanallah lazım. Burada bir şey yadıma düşdü. Allah Rəsulü sallallahu əleyhi və səlləm cənnəti vəsf edir. Və cənnətin meyvələrini vəsf edir. Cənnətin gözəlliklərini vəsf edir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, cənnətdə nar var. Cənnətdə alma olacaq və yaxud da cənnətdə digər meyvələr olacaq. Lakin o meyvələr addarda bizim dünyada olan meyvələrə oxşayır. Addarda. Lakin o meyvələr heç vaxt xarab olmaz. O meyvələrin ətri, ədviyyat heç vaxt gedməz. Allahu Əkbar. Yəni, tam başqa cürədir. Yəni, insanın, Allah subhanət olan mübarək kitabında da buyuruyor, heç ağlınıza belə təsəvvür etməzsən. Heç ağlıma gətirə bilməzsən orada nələr var. Yəni, gör, indi sən Allah subhanət ala yaradanı hansı bir cılız məxluqla müqayisə etməyə çalışırsan. Allahu Əkbar. İmam Əhməd rahimahullahın dediyi kimi, imamların dediyi kimi, onları məxluqatın sifətlərinə oxşatmaq olmaz. Sonuncu, dəyərli müsəlmanlar, 10-cu isim və sifətlər tövhidinə müxalif olan söz və etiqatlardan və əməllərdən, yəni bu da çox gözəldir, yəni burada sanki bir müxaliflə, bir bidət əhlinə sual-cavabdır. Deyilir ki, birinci, öz sifətləri haqqında bizə xəbər verən Allah, onun heç bir tayı bərabəri bənzəri yoxdur, demişdir. Bəndələrini ona şərik qoşmağı və məxluqları ilə müqayisə etməyi Allah Taala qadağan etmişdir. Allah Subhanahu Taala Nəhl surəsində belə buyurur. Allah qoşduğunuz şərikləri, onun yaratdıqlarını Allaha bənzətməyin. Allah heç bir şəriki olmadığını və heç bir məxluqun ona bənzəmədiyini bilir. Siz isə bu həqiqəti bilmirsiniz. Allahu Akbar. İkincisi, deyilir ki, o kimsədən soruşmaq lazımdır. Müxalifdən soruşmaq lazımdır. Sən təsdiq edirsən ki, Allahın zatı yaratdıqlarının zatına bənzəməz. Müxalif isə belə deyəcək, bəli. Əgər bəli deyərsə, bu zaman ona demək lazımdır ki, Allahın zatının heç bir bənzəri olmadığına iman gətirdiyin kimi, Allahın sifətlərinin də heç bir bənzəri olmadığına iman gətir və onları məxluqların sifətləri ilə müqayisə etmə. Kim Allahın zatı ilə sifətləri arasında sərhəd qoymağa çalışarsa, artıq özünə zidd etmiş olar. Allahu Əkbar. Yəni, necə ola bilər ki, sən Allah-u Teala'nın zatının olduğunu qəbul edirsən və onu insanlarla müqayisə etmirsən. Amma Allah subhanahu teala əl, üz və s. sifətlər dedikdə dərhal inkar edirsən ki, insanda da bu var. Allahın zatını qəbul etdiyin kimi,
Allah Subhanahu Taala'nın sifətlərində qəbul et. Üçüncü qayda. Müxalifdən soruşmaq lazımdır. Məgər sən görmürsənmi ki, eyni adlı sifətlər məxluqlar arasında əl, ayaq, göz və s. forma və keyfiyyətinə, oxşarlığına görə fərqlənirlər. O deyəcəkdir, bəli, görürəm. Həqiqətən də məxluqlar arasında, bu sifətlər arasında fərq var. Bu zaman ondan soruş. Əgər sən bu qədər fərqi görür və dərk edirsənsə, sənə nə mani olur ki, xaliq ilə məxluq arasında olan böyük əzəmətli fərqi anlamayasan? Xaliq ilə məxluqun bir-birinə bənzəməsi mümkün deyildir. Bu haqda artıq danışılmışdır. Ey iblis, sənə mənim iki əlimlə yaratdığıma səcdə etməyə nə mani oldu? Sad surəsi 75-ci ayəti. Bir kimsə desə ki, burada əlimlə kəlməsindən Allahın əli deyil, başqa bir şey qəsd olunur, qüdrət, neymət və s. Bu zaman həmin o müxalifə belədir. Hansı dəlilə əsasən sən açıq aydın olan bu kəlməni, mənasını inkar edərək orada başqa bir şey qəsd olunduğunu söyləyirsən? Hansı təfsirdə, hansı ayətdə, hansı peyğəmbər olsun, hansı bir sözünü, sahabənin hansı sözünü dəlil olaraq gətirə bilərsən burada? Bu, Allaha atılmış ən böyük böhtandır. Həmçin Peyğəmbər s.ə.v sahabələrin və ilk əsr alimlərin tutduqları yola ziddir. Bununla sən dolayı yolla da olsa deyirsən ki, nə Peyğəmbər s.ə.v, nə sahabələr, nə də ilk əsr alimlər bu barədə bilmirdilər. Lakin sən onlardan elmli çıxıb bu məsələni başa düşmüsən. Bu isə ən böyük yalan, zülüm və böhtandan başqa bir şey deyildir. Allahu Akbar. Dördüncü. Allahın sifətlərini təvil edən bir kimsədən belə sual ver ona. Məgər sən Allahı onun özündən daha yaxşı tanıyırsan, o deyəcək ki, xeyr, əlbəttə ki, yox. Onda ondan soruş, Allahın özü özünü vəsf etdiyi bu dəlillər, ayə və hədis haqq deyilmi? O deyəcək ki, əlbəttə haqqdır. Ondan soruş, məgər sən Allahın kəlamından daha aydın və inandırıcı hər hansısa bir söz bilirsən, o əlbəttə deyəcək ki, xeyr, Allahın kəlamından daha açıq aydın bir söz ola bilərmi? Ondan soruş, sən düşünmürsənmi ki, Allah insanlardan haqqı gizlədib ki, insanlar özləri onu axtarıb tapsınlar? Necədir Allah? O deyəcək ki, xeyr. Əlbəttə ki, xeyr, Allah subhanahu taala özü haqqında Quran-ı Kərimdə bizlərə xəbər verib, bizlərə özünü tanıdıb Allah taala. Ondan soruş, məgər sən Allaha onun rəsulundan daha çox, daha gözəl tanıyırsan? O deyəcək ki, xeyr, əlbəttə ki, xeyr. Ondan soruş, məgər Allah rəsulunun Rəbbi barəsində söylədikləri həqiqət deyil? O deyəcək ki, bəli. Bu zaman ondan soruş, məgər sən Allahın rəsulundan daha aydın və başa düşüləsi tərzdə danışan bir kimsə, ikinci bir kimsə tanıyırsan? O deyəcək ki, xeyr. Bu zaman ondan soruş, məgər Allahın rəsulundan daha doğru danışan bir kimsə var? O deyəcək ki, xeyr. Əlbəttə ki, deyəcək xeyr. Çünki xeyr deməkdən başqa onun sözü yoxdur. Çünki Allah Rəsulü sallallahu əleyhi və səlləmdən daha doğru, dürüst, sadiq olan kimsə yoxdur. Bu zaman ona de, əgər sən bütün bunlara iman gətirirsənsə, bəs nə üçün Allahın özü özünü vəsf etdiyini və Peyğəmbər sallallahu əleyhi və səlləmin onu vəsf etdiyi sifətləri olduğu kimi qəbul etmək istəmirsən? Necə sən Allahın özü özünü vəsf etdiyi bu sifətləri başqa mənalarla vəsf edirsən? Subhanallahi lazım. Quran və sünnənin təsdiq etdiyini təsdiq etsən və inkar etdiyini inkar etsən, məgər bu sənin üçün çətindir bu qədər? Nəticə etibarilə bu daha gözəl deyilmi? Və qiyamət günü də peyğəmbərlərə nə cavab verdiniz? Sualı sənə verildiyi zaman ona cavab vermək asan olmazmı bütün bunları qəbul etdikdə? Nuaym İbni Həmməd rahimahullah deyir ki, kim Allahı məxluqa oxşatsa, küfr etmiş olar. Kim Allahın özünü vəsf etdiyi sifətləri inkar edərsə, küfr etmiş olar. Allahın özü özünü vəsf etdiyi sifətləri və Peyğəmbər s.ə.v-in Allaha vəsf etdiyi sifətləri Allahı məxluqa oxşatmaq deyildir. Qəbul etmək Allah subhanahu taalanın məxluqa oxşatmaq deyildir, əziz müsəlmanlar. Bu da son. Bu da isim və sifətlər tövhidində İsim və sifətlər tövhidinə zidd olan bəzi etiqadlar, bəzi sözlər, bəzi əməllərdir.
Allah Subhanahu taala bu dərslərimizi bərəkətli və xeyirli etsin. Və hər bir kəsdən diqqətlə dinləməyi və faydalanmağı Allah Subhanahu taala bizlərə nəsib etsin. Və yeni-yeni dərslər keçməkdə Allah Subhanahu taala bizlərə yardımcı olsun. Subhanaka Allahumma bihamdik əşhadu an la ilaha illa anta astaghfiruka və etubu ilayk.